Kanalımıza pandemiya qaydalarını kobud şəkildə pozan daha bir vəzifəli şəxs barədə məlumat daxil olub. Adını açıqlamasını istəməyən vətəndaşın iddialarına görə Dövlət Sərhəd Xidmətinin polkovniki Zərifə Əliyeva dövlətin qanunlarını heçə sayır. İddialara görə xanım polkovnik Dövlət Sərhəd Xidmətində xidmət edən yüksək rütbəli hərbi qulluqçuların həyat yoldaşları ilə hər həftənin sonları Mona Lisa restoranında keçirilən gizli yığıncaqda iştirak edir. Hər dəfə də bir kəsin ad günü təntənəli şəkildə qeyd olunur. Vətəndaşın bildirdiyinə görə polkovnik Zərifə Əliyeva prezidentin keçmiş hərbi işlər üzrə köməkçisi Vahid Əliyevin bacısı, Dövlət Sərhəd Xidməti rəisinin mavini iyul ayında general alacağı hər kəsə məlum olan polkovnik Natiq Abuzərlinin qudasıdır. Dövlət Sərhəd Xidmətində qadınların işə qəbulu da bu xanımın rəyi əsasında baş verir. Mənbəmizin məlumatına görə polkovnik və ətrafından fərqli olaraq Dövlət Sərhəd Xidmətində digər hərbi qulluqçuların bir yerə toplaşması qadağan edilib. Hətta bir çoxlarının istirahət hüququ kobud sürətdə pozulur. Vətəndaş xəbərlə bağlı olan fotoları da kanalımıza göndərərək işıqlandırılmasını xahiş edir. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini yayımlamağa hazırıq.